Əziz və dəyərli Aktar Qaleri izləyicilər, bəzi izləyicilərimiz soruşur ki, bəs bizim ətir barədə heç bir məlumatımız yoxdur, biz bu ətirləri necə sataq və yaxud da mağaza açsaq necə idarə edək? Birinci növbədə onu deyim ki, birdən-birə heç nə öyrənmək olmur, hər şey tədricən olur, yavaş-yavaş. Və siz bizdən mal götürəndə, hələ buradaca sizə ümumi məlumat verilir, şpriz tutmağı, ətir necə çəkirsiniz, ümumiyyətlə ətir necə hazırlanır, hansı ətir hansı tərzdədir, şirini, tündü, sərini hansıdır, hansını neçəyə satacaqsınız, hansı ətiri hansı yağlılıq dərəcəsi ilə hazırlayacaqsınız, müştərisinə görə necə ətiri seçəcəksiniz, ümumi qısa da olsa məlumat verilir. Qalanını yavaş-yavaş, işləyə-işləyə öyrənəcəksiniz. Bizim özümüz, elə mənim özüm, ətirə başlayanda, səyyar satışa başlayanda, mən özüm heç ətir haqqında məlumatım yox idi. Yavaş-yavaş öyrəndim. İndiyənə kimi də hələ öyrənə-öyrənə gedirəm, 10 ildə artıq. Və kim öz işini bizimlə qurmaq istəyirsə, Aktar Qalerinin Əcəmi, Bakıxanov və inşaatçılar filiallarına yaxınlaşıb, öz işini qura bilər.